Əziz uşaqlar, bildiyiniz kimi Xocalı soyqırımının 30-cu il dönmələ fəsindəyik. Xocalı soyqırımından artıq 30 il ötür. Biz istəyirik ki, Xocalı soyqırımı yaddaşlarımızdan heç bir zaman silinməsin və heç bir zaman da silinməyəcəkdir. Hər birimiz çalışmalıyıq ki, Xocalı soyqırımının nəticələri haqqında məlumatları geniş şəkildə paylaşaq və gələcək nəsillərə çatdıraq ki, bizim düşmənimiz necə mənfur düşmən. Əgər biz başımıza gələn faciələri unutsaq, qarşıda yenə bizim başımıza faciələr gələ bilər. Biz unutmamalıyıq ki, erməni kimi mənfur bir düşmənlə qonşu şəraitində yaşayırıq. Çox şükürlər olsun ki, Vətən müharibəsində müzəffər ordumuz düşmən üzərində şanlı qələbə qazandı və Vətən müharibəsində Xocalı cəlladları da məhv edildi. Biz bunu illər idi ki, gözləyirdik. Biz torpaqlarımızın işğaldan azad olması xəbərini eşitdikcə hər birimiz sevindik. Şükürlər olsun ki, siz nəsillər, siz şagirdlər bizim 44 günlük vətən müharibəsində şanlı qələbəmizi öz gözlərinizlə gördünüz. Bununla bərabər siz düşmənin xislətini də gördünüz. Necə ki, bizim yaşadığımız Gəncə şəhərinə erməni quldurları, erməni vəhşiləri, dinc əhalinin yaşadığı yerlərə raketlər atdılar və bu raketlərin atılması nəticəsində dinc sakinlərimiz şəhid istirdəsinə uzaldı, şəhid oldular. Əziz şagirdlər, bugün biz istəyirik ki, Yalova Kənd Tarix Yaraşması Müzeyi və Xocalı Səs Qəzetinin birgə təşkilatçılığı ilə biz vətənpərvərlik ruhunda Xocalı soyqırımı haqqında filmlər nümayiş etdirmək fikrindəyik. Sizə xahiş edirik ki, filmlərə baxasınız. Amma biz bir şey qeyd etmək istəyirik ki, həmişə indiyə kimi də bunu biz vurgulamışıq ki, biz həmişə mübariz ruhda olmalıyıq, qisas əzmində yaşamalıyıq. Bu filmlər bizə bizim qisas hissimizi daha da artırmalıdır. Bununla bərabər biz bu filmlərdə ermənilərin törətdiyi vəhşilikləri də biz görəcəyik. Ancaq dediyimiz kimi, bütün yollar Xocalıyadır. Allah bütün şəhidlərimizə rəhmət etsin. Tam, adı dostum biz də inşallah Allah köməliyinə hamımız Xocalıya gedək öz doğma. Müzeyin eksponatlarını da götürüp biz inşallah Allah köməliyinə varımıza aparacaq. O gün var. Ki, bu yolda xilas nicat yolu deyil. O gecənin açılan sübhündə pusquda dayanıb Xocalıları gözləyən erməni yaradır. Götürün, mütləq. Mütləq, bir dəqiqə. Şəhz, qədər bir dərə bu imizdir. Yəsdim, akıra litsə o jənşini. Jənşini litsə akıra. Aç, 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 aç. Вот внизу один ребенок, вот под этой женщиной второй вот здесь. Erməni qan içənlərinin Xocalı qətlamında 613 insanın həyatına son qoyuldu. Onların arasında 106 qadın, 63 uşaq, 70 qoca var. Soyqırım nəticəsində bir neçə ailə bütünlüklə məhv edildi. Yüzlərlə uşaq hər iki valideynini itirdi. O günlər
1275 Nic Hocalı sakini əsir götürülüb. 150 nəfərin talihi isə hələ də məlum deyil. Beləcə, yer üzündən Hocalı adlı bir şəhər sildi. Bir de yerden döylen hak edalet isteyen sonsuz maneler bu. Allah'a emanet olun.